Bir neçə gün bundan qabaq İlqar Məmmədova poçt vasitəsilə sənədlər göndərmişdim. O sənədlər Avropa Məhkəməsində mənimlə yanaşı işə başqa bir nəfərində, başqa bir vəkilində, Britaniyalı vəkilin qoşulması ilə bağlı sənədlər idi. İlqar Məmmədov imzaladı. Həmin vəkil Britaniyalı tanınmış vəkil, beynəlxalq insan hüquqlarının müdafiəsi sayəsində mütəxəssis, uzun müddət məşhur Interrights təşkilatının rəhbəri olmuş Jeremy McBride-dır. Birinci işi, yəni Nazirlər Komitəsinin Avropa Məhkəməsində ünvanladığı sorğuyla bağlı işin aparılmasında da, eləcə də ikinci işlə bağlı qərarla əlaqəli Böyük Palataya müraciətdə də biz birgə əməkdaşlıq eləyəcəyik Jeremy McBride-la. Onun bu işdə iştirakı yalnız və yalnız işlərin xeyrinə olacaq.